accept və except sözlərinə baxaq. Gördüyümüz kimi bu sözlər tələffüzcə bir-birinə çox oxşuyur, lakin mənaca və yazılışca bir-birindən tamamilə fərqlidir. Belə ki, accept bir feildir, qəbul etmək, yol vermək deməkdir. Except isə istisna olmaqla bundan başqa savayı mənalarını daşıyır. Accept bir feildir, cümlənin əsas üzvlərindən biridir. Except isə sözünü və ya bağlayıcı rolunda çıxış edə bilir. Hərəsinə aid bir cümlə deyək. I can't accept this gift. Mən bu hədiyəni qəbul edə bilmərəm. He bought a gift for everyone except me. O, məndən başqa hər kəsə hədiyə aldı.